İbn Qeyyim rahimehullah yenə öz Vabilus Sayb adlı kitabında zikrin faydalarından danışır. Və bu fayda, hansı ki qeyd edəcəyim, çox mühümdür. Yəni insan çalışmalıdır Allaha zikr edib bu faydanı əldə etsin. İbn Qeyyim buyurur: "Ənnə zikra nurun lizzakir fid-dunya." Zikir sahibi üçün, yəni zikr edən üçün bu dünyada nurdur. Fikir verin. Zikr edən üçün nurdur bu dünyada. Və nurun lehu fi qabrihi. Və həmçinin qəbrində onun üçün nurdur. Zikr qəbirdə də onun üçün, yəni zikr edən üçün nurdur. Və nurun lehu fi ma'adihi yas'a bayna yadayhi ala sirat. Və həmçinin nurdur o qayıdışında, hansı ki siratda səy edəcək, yəni sırat. O körpüdə, o səy edəndə, onun önündə, onun qarşısında nurdur. Fəməstənəratil qulub vəl qubur bimisli zikrillə. Görün, nə deyir? İbn Qeyyim buyurur ki, qəbirlər və qəlblər Allahı zikr etmək kimi başqa şeylə nurlanmamışdı daha çox. Yəni, qəbirlər və qəlblər Allahı zikr etmək kimi daha çox başqa şeylə nurlanmamışdı. Yəni, qəbirə və qəlbə ən böyük nur nədir? Allahı zikr etmək. Allah təbarəkə və təalə görür, nə deyir? Buyurur: "Əvə mən kənə meytən fəəhyeynə və cəallə ləhu nuran yəmşi bihi finnəs kəmən məsəluhu fizzulüməti leysə bi xaricin minhə." Görün, nə deyir? Məgər ölü ikən dirildiyimiz, məgər ölü ikən, fikir verin, dirildiyimiz, əvə mən kənə meytən fəəhyeynə və özünə də insanlar arasında gəzmək üçün nur verdiyimiz, fikir verin, insanlar arasında gəzmək üçün nur verdiyimiz şəxs qaranlıqlar içində qalıb oradan çıxa bilməyən kəs kimi ola bilərmi? Əlbəttə yox. Yəni, fəl-əvvəl İbn Qeyyim buyurur: "Huvəl-mü'min istənara bil-imani billahi və məhəbbətihi və mərifətihi və zikrihi." Yəni, birincisi, yəni zikr olunan ayədə hansıdır? Əvə mən kənə meytən fəhyeynə, məgər ölü ikən dirildiyimiz və özünə də insanlar arasında gəzmək üçün nur verdiyimiz şəxs. Bu, birincidir. Kimlərdir bu? Kimlər ki, nur alıb, nədən? Allaha iman gətirməklə, ona məhəbbətlə, onu tanımaq və onu zikr etməklə. Yəni, bu şeylərlə nur hasil edib özündə və gəzir insanlar içində. Və Allah təbarəkə və təalə buyurur, bununla heç bu, yəni ikinci hansıydı? Qaranlıqlar içində qalıb, oradan çıxa bilməyən kəs. Yəni, birinci ilə ikinci bir ola bilərmi? İkinci hansıdır? İbn Qeyyim buyurur: "Vəl-əxər huvəl-ğafil ənilləh." İkincisi, Allahdan qafil olandır. Qafil də yəni zikr etmir, Allahdan qafildir. Hansıdır o? Qaranlıqlar içində qalıb, oradan çıxa bilmir. Əl-mu'rid ən zikrihi və məhəbbətihi. Allahın zikrindən üz döndərib, məhəbbətdən üz döndərib, Allaha məhəbbət. Və şənu kullu şən vəl-fələh kullu fələh finnur. Və İbn Qeyyim də buyurur ki, bütün iş, hədəf, nicat, yəni nurdadır. Və şəqa kullu şəqa fi fəvadihi. Bədbəxtçilik də nurun itməsindədir. Fikir verin. Yəni, bütün xeyr, fələh, nicat, qurtuluş nurun olmasındadır. Və bədbəxtçilik də nurun itməsindədir. Və nəticə də odur ki, zikir sənə nə verir? Nur verir. Və zikir etməmək nuru aparır. Nursuz qoyur səni. Və bu çox mühümdir. Və Allah subhanahu və təala istəyirəm ki, eşidənlər üçün faydalı etsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.